Vasif Məhərrəmli qızına qoyduğu qadağalardan danışıb. Məlamata keçməmişdən öncə kanala abunə olub videonu bəyənməyi unutmayın. Əməkdar artist Vasif Məhərrəmli qızı Əfsənə qoyduğu qadağadan danışıb. Axşamas xəbər verir ki, müğənnini bu haqqda Zaharla Günaydın verilişində bəhs edib. O bildirib ki, övladı artıq heç bir verilişə onunla birlikdə getmir. Qızımın 21 yaşı var. Artıq heç bir evlilik çəkilişə getmir. Qızımın 15 yaşını təntəlaqlı qeyd etdim. Sonra ona dedim ki, bundan sonra mən tərəfdən keçirilən sonuncu ad günüdür. Daha müğənnilər, dostlar gəlsin olmayacaq. Dedim ki, sənə 20 yaş keçirə bilmərəm. Artıq bunu özün edəcəksən. Biz nə etsək də mental dəyərlərimiz var. Həmin adət-ənənələri saxlayırıq.